Fransanın baş naziri Jean Castex istifa verib. Məlumata görə o, müvafiq ərzəsini Prezident Emmanuel Macrona təqdim edib. Baş nazirin yeni hökumətə daxil olmaq istəmədiyi bildirilib. Qeyd olunub ki, Castex prezident seçkilərindən dərhal sonra istifa verməyi planlaşdırıb. Lakin yenidən prezident seçilən Macron ondan hökumətdəki dəyişikliklərə qədər vəzifəsində qalmasını xahiş edib. Ölkənin yerli kütləvi informasiya vasitələrinin yaydığı xəbərə görə, Fransanın yeni baş naziri vəzifəsinə hazırki əmək naziri Elizabeth Borne təyin edilib. Ölkə başçısı yeni hökumətin formalaşmasını məhz ona tapşırıb.